Çox sağ olun. Salam, hər vaxtınız xeyir olsun sevgili tamaşaçılar. Biz yenə sazımızla, sözümüzlə, gözəl musiqilərimizlə sizlərin səhərlərini salamlamağa gəldik. Və belə gözəl musiqilərlə, belə gözəl səmimi söhbətlərlə inanıram ki, yenə sizlərin könlünü oxşayacağıq və sizlərə bir addım da yaxınlaşıb daha da könlümüzdən keçənləri sizlərə çatdırmaqla könüldən könülə yollar yapacağıq. Dostluq illərlə yan-yana, diz-dizə oturmaqla deyil ki, əsl dostluq can-cana, qəlb-qəlbə olmaqdır. Və yetər ki, sənin o dostlara paylaşacaq ərmağanların olsun. Dostlara paylaşacaq heç nəyin yoxsa, yəni dostlara paylaşacaq ümumilikdə dostların yoxsa sənin ən yaxşı şeylərin, o ərmağanların da heç nəyə yaramır. Və bugün biz sizlərə paylaşacaq ən gözəl musiqilərimiz, ən gözəl saz havalarımızla gəlmişik. Və gəldik ki, sizin könül dünyanızın qapılarını döyək və yetər ki, bircə kəlmə qapınızı döyərkən deyəsiniz, kimdir o və biz Viktor Hugo'nun dili ilə desək, belə deyək ki, siz kimi istəyirdiniz, bax elə odur sizlərin könül dünyasının qapılarını döyməyə gələn. Və elə bilirəm ki, ən gözəl musiqilərimiz və saz havalarımızla bir balaca körpü salaq və sizlərlə daha yaxın, daha ünsiyyətdə səmimi olaq. Gəlsin bir gözəl musiqimiz və söhbəti davam etdirərik inşallah. Ürəyim, canım, odlarda yansın, qoyma bu cahanda. Ürəyim, canım, odlarda yansın, qoyma bu cahanda. Deyən gizlədir üzünü məndən yolu, göstərən bu çölçən. Gizlədir üzünü məndən yolunu, gözlərəm bu çölşəməndə. Gözlərin xumarıb gəl-gəl hardasa, nəfalım niyarım tez gəl hardasa. Gözlərin xumarıb gəl-gəl hardasa, nəfalım niyarım gəl-gəl hardasa. Anadan səni
xanda Dövəcəm, dözüm bu hicrana Mən qoyusam, məni yana yana sən Gələcəm, dözüm bu hicrana Mən qoyusam, məni yana yana sən Gözlərin, xumarım, gəl gəl qardasa Nigarım, gəl gəl hardasa Gözlərim, xumarım, gəl gəl hardasa Ləfalım, nigarım, tez gəl hardasa Hay o gün olsun ki sənin Məlçiz səhbada görüm Yenə dəstillə qədənək Meylivi minada görüm O gün olsun ki sərin köy Və düşsün güzərin O gün olsun ki sərin köy Və düşsün güzərin Ay özümü izzət eləmə bəyən Cənnəti mərvada görüm Ay, aman, aman, aman Hər gecə cavalın əğyanə nəsib oldu, eyma Olmadı ki, bir gecə mən səni rüyada görüm Seyda Kimi bu dili zar Məgər al Yusif məyə Bəzmi Züleyxada görüm Aman, aman, aman Bedad aman Aman, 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 aman Can Ay, aman, aman Peydayad can Gül üzlü yarılmazdı nigarım Vurulam sənə eşul baharım Al yanağım dərdimə dərdadır ya Kölbəli hicrindən bir adır ya Oblanır ürək Gəldi
O gül yanaklar süzgün bakışla bir tamaşadır o çalma kaşla. O gül yanaklar süzgün bakışla. Təşəkkür edirik. Bəli, istəyirli tamaşaçılar, belə gözəl şirin nəğmələrimizlə sizi salamlayan Sarvan İsmailov oldu. Sarvan İsmailovu müşayiət edən ansambl isə Elvin İlhamoğlunun rəhbərliyi ilə İmperial instrumental ansambl idi. Xoş gördük hər birinizi. Çox sağ olun. Xoş gəlmisiniz hər biriniz bir daha. Belə sevgili tamaşaçılar, artıq gördünüz Sarvan İsmailovu tanıdınız. Regionumuzda yaşayan şirin səsə malik ifaçılarımızdan biridir. Aşığımız isə Göyçə Aşıq Məktəbinin yetirməsi olan, deyək, davamçılarından olan Aşıq Hacının yetirdiyi şəhərlərindən olan Səlim Göyçəlidir. Bugün biz Sarvan İsmailov və Səlim Göyçəli ilə bir ilin arxasınca baxıb əl etdiyimiz və digər bir ilin ağuşuna atıldığımız bir məqamda bax bu qonaqlarla sizin könül dünyanızı salamlamağa gəldik. Nələri necə çatdıra biləcəyik? Hər halda yəqin ki, biz bu vaxtımızdan səmərəli istifadə edə biləcəyik. Sizlər ekrana yaxın əyləşin və bizimlə qalın. Gələn qonaqlarımızı salamlayaq. Xoş gəlmisiniz. Bir daha hər birinizi xoş gördük. Bax, bu 2013-cü ilin artıq arxada qalıb, 2014-cü ilə qədəm qoyduğumuz bir anda, bir məqamda, bu illərin qovşağında, ayrıcında deyək, özümüzü necə hiss edirsiniz tamaşaçılara? Bax, bu ilin başlanğıcında sözümüz nədir? Buyurun, ilk sözümüzü salamlaşmağınızı alaq. Aşıq Səlim, deyirlər, aşıqların sinəsi dəmirçi kürəsi kimi olur. Gəlsin bir Aşıq Səlimlə görək nə gəlir. Mən də bütün Azərbaycan xalqımızı, saz sevər xalqımızı ürəkdən alqışlayıram. Onlara uzun ömür, can sağlıq arzulayıram. Həmişə ovqatları, həmişə günləri sazlı, sözlü olsun. Çiçək xanım, sizin verilişə müvəffəqiyyətləri arzulayıram.
Göyçə barədə nə sual versəniz, mənim gözüm üstə, mən hazıram cavab verməyə. Xalqımızı xoş gördük. Təşəkkür edirik. Sarvan, buyursun. Bütün Kəpəz TV izləyicilərini salamlayırıq. Hamımızın əzizi, sevimlisi Çiçək xanıma təşəkkür edirəm bu gözəl dəvət üçün. Və arzu edirəm ki, sizin bu gözəl duyğulu verilişiniz. Bəli. Daim cəmatımıza, gözəl insanlara, qərb bölgəsində yaşayan bütün gözəl insanlara daim gözəl ovqat, gözəl duyğu bəxş eləsin. Sizə təşəkkür edirik bütün, belə deyərdim də, el içində biz çox oluruq. Bəli. Sənətkarlar, cəmatlar, cəmatla birgə daha tez-tez ünsiyyət qururuq. Hamının çoxlu salamı var sizlərə. Hamımızın əzizi kimi sizlərə təşəkkür edirik. Salam göndərənlər sağ olsun. Akif Səmədin bir şeiri var. Deyir ki, Akif ölər söz üstündə, muz bavalı öz üstündə, qəbul edək göz üstündə. Kimin bizə salamı var? Kimin bizə salamı var? Söz göz üstündə qəbul eləyirik. Bütün salamları təşəkkür eləyirik bir daha. Bax, bu illərin ayrıcında deyək, illərin qovşağında deyək, Sarvan bəy, bu 2013-cü ilə bir nəzər salaq və inşallah 2014-cü ilimizdə uğurlu gələr. Əgər biz tamaşaçılarla belə gözəl musiqilərlə başlayırıqsa, səhərləri belə gözəl musiqilərlə, tək ki bütün əmin amanlıq olsun, bütün ölkəmizdə, regionumuzda, vətənimizdə deyək belə, elə çal-çağır olsun, musiqi olsun. Necə xatırlayaq, 2013-ü necə xatırlayaq, 2014-dən nələr gözləyək? 2013 belə bir yaxşı sözü ümumiyyətlə nisbi bir anlayışdır. Anlamdı, bəli. Kim üçüncə ola bilər ki, 2013 uğurlu keçdi, kimin üçünsə də ola bilər hansısa bir yadda qalan, xoş olmayan hadisələrlə keçdi. Arzu eləyirəm ki, Azərbaycan xalqının bütün illəri gözəl keçsin, uğurlu olsun. 2013 artıq arxadadır. İrəliyə yaxşı ümidlərlə baxaq, arzu eləyək ki, 2014 xalqımız üçün, hamımız üçün düşərli olsun. Ən əsas işğalda olan torpaqlarımız, Azərbaycanımızın ən böyük dərdi olan, bu dərdimizdən azad olaq inşallah. Və arzu edirəm ki, daim hamının evində ruzi bərəkət bol olsun, ovqatlı olsun, duyğulu olsun, gözəl olsun. Təşəkkür edirik, nə gözəl arzudur. Səlim bəydən hansı arzu gələr bu dəm? Nələr, 2013-cü il sizin üçün necə il oldu Aşıq Səlim? Nəsə bir narazı qalmıyırsınız bu 2013-cü ildən. Bəlkə elə bu illəri qastalasında tutaq yaxasından o 2013-ün. Şeyh xanım, 2013-cü il doğrudan da bəx Sərvan müəllim də qeyd elədi. Uğurlu adamlar üçün də oldu, uğursuz adamlar üçün də oldu. Amma biz arzu eləyək ki, bütün xalqımız üçün uğurlu olsun gələcəyimiz. Gələcək 2014-cü il bütün xalqımız üçün uğurlu olsun. Və gələn, necə deyim, 2014-cü il elə bir gözəl ovqatla gəlsin ki, bütün xalqımız hamı sevinsin. Hamı sevinsin, biz də sevinək. Hamımızın müqəddəs arzumuz öz torpaqlarımıza qayıtmaqdır. Hamımızın müqəddəs arzımız öz torpaqlarımıza qayıtmaqdır. Xuda bəndə aləm onu bizə bəxş eləsin. Murad Niyazlı nə yazır? İtirmişəm uşaqlığım, gəncliyim. Axtarıram, tez yadıma düşübdü. Həzin-həzin şirin laylay səsinə baş qoyduğum diz yadıma düşübdü. Allah Allah. Quzuya getdiyim, dağlar açdığım, ova alaçıqdan uzaqlaşdığım, dumanda çiskində yolu çaşdığım, dərə, təpə düz yadıma düşübdü. Anam biz oyadardı hər sabah. Yuxumuzdan kal qalxardıq qaşqavaq. Bavan yatır, səs salmayın, ay uşaq, nənəm deyən söz yadıma düşürdü. Allah Allah. Qoltuğumuzda yağlı fətir bir kətə, taytuşlarla çəkilərdik xəlvətə. Yazıq Murada ayrılığa həsrətdə, iyid sənsə döz yadıma düşübdü. Hamımızın uşaqlığın xatirəmiz olan, hamımızın gecələr yuxumuzdan çıxmayan torpaqlarımız, Xuda bəndə aləmdən arzu eləyirəm, o torpaqlarda səsimiz gəlsin. Amin. Siz o torpaqlarda qonaq qəbul eləyək. O torpaqlardan çəkiliş gətirin. Amin Allah. Aşıqlar deyirlər ki, Tanrıya daha yaxın olan bəndələrdir. Sizin bəlkə də duanız, nəfəsiniz Tanrıya daha tez yetişər. İnşallah. Tanrı tez yaşıtsın. Qısa bir fasilədən sonra biz yenə sizlərləyik, dəyərli tamaşaçılar. Bizdən ayrılmayın.
Doğrudan da göyçə sazlı sözlü diyar olubdu. Ustad aşıqların məskəni olub. Həmişə məclisi başlayan da Aşıq Ələsgərlə başlamışıq. Allah ustadlara rəhmət eləsin. Bugün mən sizə Aşıq Ələsgərin bir şiirini təqdim elədim. Dərdim çoxdur, dindirməyin Hazarat. Məni bir alagöz ceyran öldürür. Qılınçsız, tüfəngsiz alır canımı. Kimsə bilmir, pünhan pünhan öldürür. Heç bilmirəm, neyləmişəm, neylərəm. Xəncəl alıb qara bağrım teylərəm. Bir canım var yara qurban eylərəm. El desin aşıq da qurban öldü. Əsgərəm bir gözələ meymanam, ölməyincə çətin dönəm usanam, Azraili qanlı tutmasın anam, məni bir kirpiyi peykan öldür. Çox sağ olun Aşıq, sizə təşəkkür edirik dədə Əsgərə isə rəhmət deyək. Əzraili qətiyyən günahkar bilmirik, tək sizi, sizi kimi aşıqlarımızı kirpiyi peykanlılar öldürsün. Yəni ki, yaxşı mənada deyək də, belə ki, cəfasını çəkəsiniz, eşqin səfasını görəsiniz. Belə, Sərvan bəy, bizim proqrama gələn xanəndələr deyək, musiqiçilər deyək, yəni belə... oxuyan şəxslərdən danışaq, adətən çoxsu xəlvətə düşəndə özü üçün saz çalır. Və sonradan, efirdən sonra bilirəm ki, onlar saz da çala bilirlər və gözəl aşıq musiqilər də ifa edirlər. Ümumilikdə, mən bilmirəm, sizin saz çalmağınız var mı? Ancaq saza münasibətinizi bilək. Saza münasibətim, Şeyx xanım, həddindən artıq gözəl. Mənim də elə Atamgil tərəf Göyçə mahalındandır. Belə deyək də, belə bir söz deyirlər, haradasa deyirsən, göyçəliyəm deyəndə sazı uzadırlar, deyirlər, ola sübut elə. İndi gələ biz də deyək ki, bax, bu saz bu göyçəlidir, indi sübut eləsin görə göyçəlidir. Çalarıq inşallah, bu yəni proqramımızda baxarıq. Gözəl repertuar, gözəl xalq mahnıları, bəstəkar musiqiləri hazırlamışıq gözəl ansamblımızla birgə. İfa eləyək, baxarıq onu da, vaxt qalar, ifa eləyərik. Amma aşığımız olan yerdə mən... ayıb eləyərəm saz çalan. Göyçəli deyəndə, göyçəli deyəndə, yəni sazdan necə danışmayaq, Aşıq Səlim?
coşa gəlib saz səsinə çağlamasan nə ləzzəti. Nazlı yarın həvəsinə ağlamasan nə ləzzəti. Kamil bilən bir sənəti, eşkimə olmaz minnəti, dostlara sədaqət saxlamasan nə ləzzəti. Dostlar qıymır çəkəm qəhər, könlüm olub kövrək təhər, salahlığını axşam səhər yoxlamasan nə ləzzəti. Göyçə mahalı, göyçəli varsa, orada saz başladı. Hər bir göyçəlin evinə gedirsən, indi də gəvənin üstünə bir saz asılıb. Çala bilən də alır, çala bilməyən də. Ona görə ki, Göyçə mahalı nətər deyirlər, Qarabağ muğam laylasına qalxıb, muğam laylasından. Deyir, orada balaca uşaqlar da ağlayanda muğam üstündə ağlayırlar. Eləcə də Göyçədə bütün körpələr, körpəlikdən hamımız bu sazın laylasından böyümüşük. Sazın laylalarından ərsiyə çatmışıq. Ona görə də bizim ruhumuzun hakimi həmişə saz olubdur. Bir halda ki, orada yəni, o aşıq sənətinin sərkərdəsi deyək, Dədə Ələsgər deyək, Dədə Ələsgərin ustadı aşıqalı deyək. Yəni neçə-neçə elə ustad aşıqlar Göyçə mahalında yetişibsə, yəni Göyçəlilərin sazdan danışmasa nə ləzzəti. Bəli, bəli. Və Göyçəlilərin, təbii ki, bugün bizim mövzumuz elə Göyçə ilə bağlı deyil. Ancaq siz məqam düşdü, sizin elə doğulub dünyaya gəldiyiniz oymaq barəsində. Ona görə Göyçədən danışdıq. Sizin oxuduğunuz Kərəm gözələməsi idi. Bəli. Və o Kərəm gözələməsində birinci məqamı var. Mən bütün aşıqlarda gözlədiyim ancaq o məqamı olur. Çox sağ olun, onu da çox gözəl çatdırdınız. Və biz sizdən inşallah növbəti ifaları alacaq. İnşallah. Və biraz cana da bir mahnı ilə bir ara verək Sərvan bəy. Və sonra mən sizdən suallarımızı davam edirəm. Təşəkkür edirəm Çiçək xanım. Və Hacı Baba Həsənovun gözəl bir bəstəsi gəlir. Retro musiqidir. Nə gözəl. Yağma yağış. Ay Allah, gəlsin. Mənim şirin taleymə
acı zəhər gəl qapasən Mənim şirin taymən Acı zəhər gəl qapasən Göyçəndə yar gözləyən Sevgimi islatmalısən Yağma yağış, yağma yağış Mən görüşə tələsirəm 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 Eşki xərab etmədədir Aşıq iftarını Sevda meynab etmədədir Könlümə Könlümə bir mələyin sevgisi od saldı adı Günü də zövrəyəm Göydə sərab etmədədi yabalım Acan mən Ey mələk sima Ey mələk sima, bugün dövran sənindir, sən mənim. Gül sənin, gülşən sənin, xəndan sənindir, sən mənim. Var isə canında meylin, söylə qurban olduğum, sən gözəllər şahısan. Fərman sənindir, sən mənim. Bunca illərdir ki, gəzirəm həsrətinlə sərsəri, işdə gəldim qapına, mehman sənindir, sən mənim. Dərgah-ı divanına üst tutub gəldim qul tək, ox sənin, sinə mənim, Ehsan sənindir, sən mənim. Neylərəm sənsiz cahanım varlığın əmrahı mən, təndə canım hasili canan, sənindir, sən mənim, sən mənim, sən mənim. Ay olun eşq ateşi yer, Hər qəlbə girər ammana dən Onun eşq ateşi Hər qəlbə girər ammana dən
tək mənim qəlbimi atəşdə kavab etmədədir. Gözləri baxdı mənə, söylədi səbr et səninə. Aman ay, aman ay. Gözləri baxdı mənə, söylədi səbr et sənlə, doğrusu səbr edirəm, ömür işi tab etmədədi. Ay, əmam, can, ay, əmam, ax, ay, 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 əmam, məsləhətdir, məni qovmaqdan isə versin əzam. Ay məsləhət bilməyəm, məni boğmaqdan isəyəm, versin əzab. Ay yar bunu yaxşı düşünmüşdü, əzab etmədədiyəm. Çay. Gər nizamini xəta isə həlak etdirmək. Gər nizamini xəta isə həlak etdirmək. Aşiqəyəm, yar məni öldürsə səvab etmədədir. Əmman, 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 bedavud əmman, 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 əldələ, ələ, ey əzəyə, əzəyə, ey əzəyə. Sənsiz uzun gecəm yuxum çəkirəm, üstünə dünyanın odu tökülər, odu tökülər, odu tökülər, odu tökülər. Sənsiz aşiqim yar beyni bükülər, sənsiz aşiqim yar beyni bükülər. Olaram qurbanım.
həsrətin dəyəm, həsrətin dəyəm, həsrətin dəyəm, həsrətin dəyəm. Biz sizə təşəkkür edirik. Tamaşaçılarımız isə reklamların həsrətindədir. Qısaca bir aradan sonra yenə sizlərdəyik. Evladların görüşüğü bir atalar, bir analar. Ağıl uşu başda gərək, çənə gücü dişdə gərək, hər gün xeyir işdə gərək, bir atalar, bir analar. Şan şöhrəti eldə qalar, qoy sağ olsun aşıq cəlal, bir atalar, bir analar. Bir
Bilir, Aşıq Səlim, bu ifanızla hədəfə vurdunuz. Ha, gəlin, nəyləşin, çox sağ olun. Deyəsən, sözü seçib gəlmişdiniz, ha? Ağıl kəmal başda gərək, çənə gücü dişdə gərək, daim xeyir işdə gərək. Bir atalar, bir analar. Bizim ustad aşığımız, Aşıq Abdu Məktəbinin yadigarlarından olan Aşıq Cəlal Qəhrəmanovun sözü idi. Bəli. Yaxşı yerdən seçmişsiniz, ha, Aşıq? Bununla, bu ifağınızla İncə Dərəsində də yəqin tamaşaçıları tutdunuz. İnşallah. Və elə İncə Dərəsində bizi izləyən bütün tamaşaçıları da salamlayaq buradan. Bir halda ki, ustadlardan gəldi, düşdü, məqam gəldi, o yerə çatdı. Onda gəlin, bir azdan ustadlarınızdan danışaq. Elə həm Sərvan bəy müəllimindən danışaq, həm sizin ustadınızdan danışaq. Yol böyün olar da, yəqin ki. Aşıq Səlim, buyursun. Mən 1979-cu ildən Aşıq Hacı Bayramova qulluq eləmişəm. Allah rəhmət eləsin, ölənə qədər də bir yerdə olmuşuq. Allah rəhmət eləsin. Aşıq Hacı eldə, obada öz dəsti xəttinlə, öz havacatınla seçilən, sayılan bir aşıq olur. Hətta Aşıq Hacının elə havaları var ki, ancaq Aşıq Hacıya məxsusdur. Məsələn, hansı havalar yəni? Ağır şərli oxuyur. Sonra Dubeytini oxuyur öz ləhcəsindən, bir neçə havaları oxuyur. Deməli, Aşıq Hacı ustad aşıqlar sırasında olmaqla bərabər deyə bilərəm ki, Aşıq Hacı Azərbaycanımızın yeganə ustadları. Gələndə onun da xasiyyəti var idi, Çiçək xanım. Stolları belə düzürdü, paduşqaları üstünə qoyurdu, özü də başda oturur, deyirdi, hamısı adamdır. Onların üzünə baxa-baxa, dastanı danış, nətər lazımdır, təhvil verir. Siz ustadınızla dastan danışmışsınız mı söhbətinizi? Çox, çox. Bu Ali xan, Pəri xan dastanını bəlkə söyləmiş olasınız? Yox, söyləməmişik. Deməli, mən dastanı öyrəndim bir yerində, indi nə qədər olmasa həm ustad qorxusu, həm bir az da cavanlıq, həm bir az da nətər deyim, naşılıq. Bir yerində bir az qıldadım, dolaşdım. Mənə bir avır verdi, bir avır verdi. Acıq elədi, durdu, getdi, dedi, bir həftədən sonra təzdənlə gələcəm. Bir həftədən sonra gəldi, o dastanı təhvil aldı, o birini təhvil aldı, şiirləri, havacatı, məclisə gedirdik. Hansı havanı yaxşı oxuya bilmirdim, cavanlıqdır. Gecə saat 1, 2, 3 olurdu. Allah cansalı versin, Yazıqül xala durur, elə Aşıq Hacının ailəsində buradan salamlayıram. Salamlayaq, ustadın ailəsini, bəli. Yazıqül xala oyanardı, samavar yanardı, çay qaynayardı. Həmən havanı gecə 1, 2, 3, 4, 5, nə və dosamanı örgədib sonra yatırdı. Ona görə də mən həmişə ustadlara rəhmət oxuyuram və ustadımdan öyrəndiklərimi də həmişə hər yerdə fəxirlə söylüyürəm, oxuyuram. Deyirsiniz ki, aşıqlığın sirrlərini öyrəndim Aşıq Hacıdan. Nədir ki, aşıqlığın sirrləri? Bəlkə bizdə bilə, Aşıq Hacı nədə görürdü o sirrləri? Bir tamaşaçılarımıza açıqlayın görək. Aşıqlığın sirrləri çox Çiçək xanım. Bizdə bilə, bəlkə aşıqlıq elədik. Ortada aşıq oxuyur. Əgər aşığın yadından bir şiir çıxıbdırsa, o aşıq ortada dayanırsa, onun xamlığını bildirir. Or özündən bir söz qoşub və onu getməlidir, heç kimi siləməməlidir. Onu sən oxuyub getməlisən. Şiirim gəldi, oldu ki, neçə bəndi çıxdı yadından, nə arsın? Neçə bəndi yox. Şiirdə adət üzrə yaxşı şiirlərin 4-5 bəndini öyrənirik, ustadnamələrin neçə bəndini öyrənirik, amma şiiri aşıqlar dilində ən çox oxunan 3-4 bənd. 5 bənddə olsa seçib üçün oxuyurlar. Yaxşı bəndləri seçirlər. Bunun özü də bir fənddir da, aşıqlığın fəndidir. 4-5 olmağına baxmayaraq, üçünlə özünü çıxardır ki, yəni üçü də yetər, vaxtımız çox gedər. Bu baxımdan aşıqlığın fənddir. Aşıqlığın hansı fəndləri var, hər bir bizə daçın görək. Aşıqlığın fəndləri deyəndə aşıq sənəti çox ağır sənət. Aşıq Ələsgər haradasa 80-90 yaşında olanda əlini belə qaylarını qoyur üzünə fikirləşir. Deyirlər ki, Ələsgərəm, nə fikirləşirsən? Yerin 7 qatını, göyün 7 qatını bilirsən. Elə bir aşıq olmuyor sənin qabağında at oynadan. Ələsgər də deyir, şəhətlikdə can çürütdüm, hər bir ustad olmaz. İnnən belə deyir, sənin nə fikirləm o? Deyir, bala, səhvli eləmə. Deyir, niyə? Deyir, aşıqın bilmədiyini əyağın altında yıxsan, başı buluda deyər. Aşıq Ələsgər vacib budur bir ustaddan dərs alım. Oxudum, öyrəndim, oldu öz malım, bizdən ustadlara nəf rəhmətdir. Aşıqlığın fəndləri deyəndə aşığın
əldə aşığın birinci kəsəri qılıncı səsidir. İkinci insaniyyətli idi, beli idi, üçüncü insaniyyətli idi. Saz neçənci yerdə durdu o baxımdan? Saz aşığın əlində birinci yerdə durur. Hə, onda birinci sazı. Saz yoxsa, deməli, aşıqda söhbət gedəmdir. Aşıq əgər o insaniyyətliyi, məclisə girəndə özünü aparmağı, məclisin abı havasını götürməyi başarırsa da, deməli, o aşığın qoçaqlığıdır. Abı havasını tutmağı. İndiki dəmdə, indiki müasir devirdə aşıqlar o məclisin abı havasını tutmaqla, yəni özlərinə toy tutuzdururlar, belə deyək, musiqiçilərin dilindən. Bugünkü, bax, müasir dövrü aşıqlar neynəsin, yaxşı. Onlar ədəb ərkən qaydaları var idi, nə bilim, bütün aşıqlığın sirrlərini öyrədirdilər. İndi heç onların heç biri dəyəsən, o fəddər işə getmirək. Yaxşı yerə toxundunuz, Şəhər xanım. İndi aşıqlıq. Allah hamınıza uzun ömür can sağlığı versin. Elə yaşadan sizlərsiniz. Təşəkkür edirəm. Sizlərsiniz. Mən çox vaxt Bakıda oldum. Özüm bilirsən Bakıdan çağırdım, gəldim. Deməli, orada da internetdə ancaq və ancaq sizin verilişləri izləyirlər. Və orada Məhəmməd müəllim var, sizin fanatınızdır. Mə, təşəkkür edirik, salamlarımız olsun. Sizə zəng eləyib, sizinlə danışıbdır. Bəli. Siz barədə mən ona çox söhbət eləmişəm. Verilişlərinizi sevir. Verilişlərinizi sevir. Aşığın qoçaqlığı odur ki, hansı məclisə gedir, geçsin, yaxşı oxusun, xoşa gəlsin ki, o desin mənim oğlumun toyunu oxu, bu desin mənim qızımın toyunu oxu. Aşığı da ancaq budur da. Belə olmasa. Aşığın səlimiyyəti var, onu çatdıra bilsin. Bəli, belə olmasa. O havanı yedizdirə bilsin, o şeirlə kimlərinsə ruhunu tuta bilsin, bəli, bəli. Damarını tuta bilsin. İndi mən bir şeir oxudum, dedin Zincə Dərəsinin damarını tutunuz. Tutunuz, Görürsünüz, aşıq olan həmişə axtarışda olmalıdır. İndi aşıqlıq biraz zəifliyibdir, sağ olun sizlər yaşadırsınız. El arasında da, toylarda da olur, toylarda da aşıq olur, imtihası az-az olur. Mənim musiqiçi dostlarım da mənim sözümü təsdiqləyərlər. Amma kampaniyalar olur, yaxşı dostlar olur, aşıq sevərlər olur. Sazımızın meydanı, yəni bir azana daralıbdır, bəli. Sazımız sözünü deyə bilmir də. Bəli, bəli. Aşıq hacı kimi ustadlar bugün olsaydı, ya dədəl əskərin özü olsaydı, yəqin ki, onların heç biri toya getməzdilər, hə? Onlar yaşasaydılar, bəlkə sənət bu günə düşməzdi. Onların sənətə baxımı tamam qeyri-aid idi. Onlar indi yaşasaydı, onlar sözünlə, söhbətinlə, sənətinlə xalqı elə ələ ala bilərdilər ki, bəlkə saz bu dəqiqədə necə əvvəlki hörmətdə elə də olardı. Bəli, şah zirvədə durardı. Bəlkə toylarımız da elə olmazdı, deyin. Deyin, toylarımız da bugünkü kimi olmazdı, ha? Başqa səmtdə olardı. Bəli. Yox, indi bugünkü də gözəldi, musiqiçilər də gözəldi. Gözəldi, toylarımız, Sərvan bəy, toylarımız gözəldi. Etiraf edin, xaric edin. Çox təəssüf edirəm, mən çox işlədirəm bu sözü. Çox təəssüf edirəm ki, zövqlər çox aşağı. Bəli. Həddindən artıq aşağı düşüb. Toylarda biz zövqümüzü oxşayan musiqiləri eşitmirik. Zövqlər aşağı düşüb, əksinə gözəl musiqi olur, demirəm, tam şəkildə demək olmaz. Çünki musiqi sevən insanlar var, melaman insanlar var ki, musiqini harda olmağından asıl olmayaraq, toyda da eşitsə, harda da olsa, musiqiyə düz yanaşır, qulaq asır və tələbət var, istəyir, ver, birdən rastlaşır adama. Ancaq, belə deyək də, nisbət artıq çox təəssüf azdır. Artıq kütlənin zövqünü, bayağı musiqi çoxalır. Zövqli insanlar, girdiyiniz həmən o şənlikdə deyək, o məclisdə deyək, çox az olur. Az olur. Bəli, ancaq mənim haradasa o 3 nəfər, 5 nəfər, bayaq Aşıq Səlim dedi, ustadım dövşəkçələri qoyurdu, onları oxuyurdu. İndi görün, biz bu boyutda canlı insanlar o toyda nə zülüm çəkirilər, biz o musiqiləri eşitmək üçün, o ifaları eşitmək üçün. Mən məsələn toylarda gözüm axtarır, qulağım səslədir ki, bəlkə mənim də ruhumu oxşayan bir musiqi eşidim. İnşallah və olmayanda acıq eləyib çıxıram toydan. Maraqlı bir halda var. Musiqiçilərimizin özünün də birdən rastlaşanda biz musiqiçi yoldaşlardan yekəli çıxmasın. Çox mən həmişə vurğuluyuram o sözü. Musiqiçi novator olmalıdır, təbliğatçı olmalıdır. Yəni nə mənada? Yaxşı musiqinin hansı olduğunu musiqiçi daha çox bilir, yaxşı bilir. İndi hansısa kütlə... Və orada sizə dinləyəni də deyəsən, siz gözünüzlə görür. Kütlə hansısa musiqini
kütlə istəyə bilər. Bəli. Ancaq musiqiçinin böyüklüyü, əsas vəzifə borcudur ki, gözəl musiqiləri aşılasın, o kütlə istəyənə qaçmasın. Bəli, kütlə, təbliğatçı olsun, gözəl musiqi. Kütlənin səviyyəsini enməsin, kütlənin öz səviyyəsinə qaldırsın və musiqimizlə qaldırsın kütlənin öz səviyyəsinə. Elə isə sizdən musiqimiz gəlsin, Sərvan bəy, və sonra sizin müəllimlərinizə toxunaq, olurmu? Olur, olur. Gəlsin. Musiqidə bizim bir əziz dostumuz, gözəl insan, şair Sahib İbrahimov. Qərb bölgəsində elə Azərbaycanda da çox tanıyırlar. Sahib müəllimin sözləri də, musiqisi də Sahib müəllimə aid olan bir gözəl şirin xalq üslubunda yazılmış gözəl bir mahnıdır. Biz elə buradan Sahib müəllimi də salamlayırıq. Sahib müəllimi inşallah növbəti verilişlərimizdə Sahib müəllimin özünlə görüşəcəyik. Gəlsin bir musiqimiz. Düşməz xatirinə surətim alır Sənsizlik qəmini nə qədər dadım, nə qədər dadım Düşməz xatirinə surətim alır Sənsizlik qəmini nə qədər dadım, nə qədər dadım O bu baxışınla olurladım, olurladım Sahib müəllimin həm musiqi, həm söz kimi çox gözəl alınıb. Sizin də repertuarınız. Milli slufda da yazılmış mahnıdır. Təşəkkür elədik. Bu ifanı bizim üçün çatdırdığınıza görə. Gələsin müəllimlərinizə. Mən belə bilirəm ki, sizin saz müəlliminiz də olub. Deyəsən, sizin saza bir bağlılığınız da var. Və eyni zamanda yəqin ki, sizin bir müğənni, bir xanəndə kimi yetişməyinizdə kimlərin səziyyəti var, əməyi var. Gəlin, biraz onlardan danışaq. Mən ta körpə vaxtımdan musiqini sevmişik. Təbii ki, musiqinə məşğul olmağa meylimiz olub. Göygöl şəhər musiqi məktəbində qədəmimi qoymuşam musiqi məktəbinə. Qarmon ixtisası üzrə. 5 il həmin məktəbin tam kursunu bitirmişəm və həmin məktəbdə də mənim müəllimim, bax, hal-hazırda da bu gözəl studiyada mənlə birgə çiyin-çiyinə əyləşən Telman müəllimdir. Telman müəllim Ələkbarov, Teymuroğlu, gözəl insan, böyük şəxsiyyəti var. Belə, mən öz müəllimim haqqında vurgulamaq istəyirəm ki, şəxsiyyətinə də, sənətinə də, insanlığına da böyük hörmətim olan gözəl bir insandır. Özü burada olduğuna görə demirəm, bir çox verilişlərdə mən həmişə Telman müəllimin adını vurgulamışam. Telman müəllim mənə musiqinin düz səmtini başa salıb. Və Göygöl şəhərində
Ağsaqqal xanəndəmiz Məzahir Əliyev. Bir çoxları tanıyır Məzahir müəllimi. Bəli, biz özümüz də tanıyırıq. Məzahir müəllimdən də bəhrələnmişəm. Buradan Məzahir müəllimi də salamlayıram. Ustadımdır. Muğam təhsilini kimdən almışsınız? Muğam təhsili almışsınız mı? Mən Qəmbər Hüseynli adına Gəncə Musiqi Texnikumunu, oran da qarmon ixtisası üzrə bitirmişəm. Göygöl Musiqi Məktəbində də qarmondan tədris edirəm, qarmon dərsi deyirəm. İxtisasım qarmon olub, qarmonu bitirmişəm. Oxumağı sonradan elə Məzahir müəllim də başda olmaqla gözəl xanəndələrimizdən Şahin müəllim Gəncədə var, Talih müəllim var, gözəl sənətkarlarımız var. Onlardan bəhrələnib oxumuşam. Bəs siz özünüz eldən deməyək, evdən deyək, evdə yaşayan böyüklərdən, ağsaqqallardan danışaq. Bunların hamısının havası, suyu, mayası göçədən yoğurulub gəlibsə, sizin özünüzün söz yox ki, evinizdə dediniz xalçanın üstündə sazınız asılıdır və o saz, qara saz başınızın üstündədir. Nədən bu sazdan yan ötüb qarmona getmişsiniz? Allah ölənlərinizə rəhmət eləsin. Mənim bir rəhmətli babam var idi. Çox gözəl bir ağır kişilərdən idi, köhnə kişilərdən idi. Babamın özü də başda olmaqla bütün balaları hamısı babamın özü şəxsən saz çalmaq öyrətmişdi. Babamın özü də çox gözəl saz çalırdı. Evdə demək olar ilə hamı saz ifa eləyirdi. Bizim özümüz də körpə vaxtından babamın yanında azdan çoxdan dıngıladırdıq. Ancaq babamın özünün istəyi var idi ki, uşaqlar qoy musiqi təhsili alsın. Məqamdır, müəllimimizdən bir ifanı alacaq Telman müəllimin. Ancaq mən istəyərdim siz bu sazı bir dıngıldadasınız, necə olar? Görək necə alınır. Ümumilikdə mən özümə söz vermişəm. Deyirəm ki, proqramda mən sonradan bilirəm ki, gələn müğənni xanəndə yaxşı saz çalırmış və sonra onu o məqamı itirmiş bilirəm özümdə ki, mən niyə ona saz çaldırmam. Şeyh xanımın proqramı ümumiyyətlə verilişlərinizin hamısını izləmişəm. Ekspromt hallar çox olur. Bəli. Sürprizlərlə dolu. Bəli. Yəni hazırlıqsız yaxalayırsınız. Bəli, çox bəli, mütləq elə olur. Mütləq olur elə hallar. Mən saz çalan deyiləm, aşıq deyiləm. Belə gözəl ustaların və yaxud indi ekran öndə izləyən ustalar görərlər, ayıb olar. Onun üçün biraz çəkinirəm. Ancaq nəsə gəlsin, bir baxaq da ha. Görək nə gəlir. Bir yoxlayın görək nə alınır. Təşəkkür edirəm və tamaşaçılar nəzərdə çatdırım ki, bu aşıq Sarvar İsmailovun ifası deyildi. Bu sadəcə müğənni Sarvar İsmailovun ifası idi və yəqin ki, bilirəm ki, saz da sazınızdır. İndi aşıqların da bir xüsusiyyəti var axırı. Özləri sazın özgəsinə verəndə ya yaxşı köhləməzlər. Köhkü də yaxşı. Qısa bir fasilədən sonra aşığımızın özünün ifası ilə verilişimizi axarınca davam etdirəcəyik. Bizimlə qalın.
etmə bizlərə anazlı sənəm. Sən bizim yerlərə yaz olanda gəl. Gün eylər açanda əlvan çiçəyə, qar qız oylarda zalanda gəl. Elə gəl dağlara bürkü düşməmiş. Göy otun üstündən şey tökülmüş. Ocaq səngiməmiş, kabab pişməmiş. Qədəhlər süzülüb yüz olanda gəl. Getməz dahandan, isti otağından, min bir dastandan, ey əl əskərdən, növrəstimandan, valla çiçək xanım, aşığın döşündə saz olanda gəl. Üstünə heyrandı tərsənin dağı, saxlayar qoynunda əziz qonağı. Qolansan göyçədə Yəhya sayar, sinəndə bir qatar söz olar. Doğrudan da həmişə göyçə elə qonaq pərvərliyi ilə hər yerdə tanınır. Bir nəfər mənim öymə qonaq gəlirdisə, 10 nəfər, 20 nəfər əm oğlu, daim oğlu varsa, o adamı hamı apar və evində heyvan kəsirdi onun adına qonaqlıq verir. Ona görə də elə harda olsa, Ələsgər də yazıb Göyçənin qonağa çoxdur hörməti. Aşıqların neçəsi yazıb Göyçənin qonağa çoxdur hörməti. Arz eləyirəm bayaq dediyimiz kimi, o torpaqlarda sizi qonaq qəbul edir. Bəs nəyə görə dədə Ələsgər deyirdi ki, Kəlbəcərin xeyri şəri yaxşıdır? İndi Kəlbəcərin də xeyri şəri yaxşı olub. Aşıq Ələsgər ustad aşıqdır. Aşıq Ələsgər gördüyünü nə görüb onu düz yazıb. Düz deyirdi da. Nə görüb düz yazıb. Görürsünüzmü? Məsələn bir söz deyim. Həyat yoldaşı deyibdir ki, niyə mənə bir şiir yazmırsan? Küsüfdür. Hə, əvəzində nə deyib? Deyir ki, vay arvad deyir, şiir gözəllərə yazılır, şiir arif adamlara, qananlara, başa düşənlərə. Ələsgər deyir, neçə əldir sənin, neçə övladını böyüdürəm. Bir yastığa baş qoyuruq, deməli mən o layiqa, o layiq deyiləm, eləmə o hörmətə? Deyir, yox, sən onların hamısından başsan. Həyat yoldaşına bir şiir yazır, düzünü yazır. Ala gözlü, nazlı dilbəri elindən xəbərin varmı? Dörd bir yanın bağça söhüt gülündən xəbərin varmı? O zaman ki gəlin oldum, qabırğası qalın oldum.
Qaynənənə zalım oldun, dilindən xəbərin varmı deyəndə dedi Aşıq Ələsgər, dedi bəli. Dedi Aşıq Ələsgər, ananın ayağı külfənin üstə ilişdi, yıxıldı. Mən boyunda qoydunuz ki, mən itələdim, yıxdım. Dedi, yox, o vədə ki, gəldim sizə, mail oldum ala gözə. Zivilin çıxmışdı dizə külünlə xəbərin varmı? Dedi Ələsgər, ciyarım əlvəli dağı çəkdi. Mən getdim, ayaq qoymayın, arvat getdi, qapını tutdular, dedi azalımın qızı. Elə deyirdin ki, dədəm səni var döylətdi, elədi. Dədəm səni mal qoyun, elədi. Bir dənə düyə verdi, əl bizə düşmədi. Getdi güneydə qayadan düşdü, öldü. Bir dənə də qazan verib, o deyə deşilib qalıb buxarının qırağında işlətmədi. Qoy onda qələm alım, sonra gel. Ələsgərlə çəkmə dava, ariflər baxar hesaba. Cehizindir, qırıq dava malından xəbərin varmı? Əl orada bir qublet də var, onu biz mədlislərdə oxumuruq. Aha, onu yəqin laf sərt deyib, ha? Onu çox sərt deyib, ona görə də onu heç burada deməkdə. Dədə Ələsgər haqq aşıq idi da, aşıq elə, haqq aşıq idi. Deməli, haqq aşıqları Tanrının təbii ki, bu yerdə seçilmiş bəndələrindən olur. Ancaq o ruhuna qurban olduğum da gözəllərdə ya keçməyib, elə o da şeirlərdi gözəllərə yazdı. İndi belə danışaq da, şair olsun, aşıq olsun, yazıçı olsun, hər şeyə məhəbbət lazımdır. Hər şeyə bax, Allaha məhəbbət, sevgiyə məhəbbət. Nə bilim, insanlara məhəbbət, oğula məhəbbət, qıza məhəbbət, hətta qapıda heyvana məhəbbət, bu heyvan xoşuna gəlir. Hər şey məhəbbətdən doğur, Çiçək xanım. Ona görə də Aşıq Ələsgər rəhmətli elə gözəllərdən də yazıbdırsa, nə görüb onu yazıb? Nə yazıb Aşıq Ələsgər gözəllərə? Məsələn, bu da heç aşığı belə sınağa çəkən olmuşdur mu? Çiçək xanımın əlində bir saz ola, girə sizi meydana çəkə. Aşıq gözəllərə nə demişdi? Bu da hansı gəlir? Səhnəbaniyə yazdığı şeylərdən. Hə, deyək bir dənə. Yaman yerdə axşamladı. Dəydi ki, eldə ovada deyirdilər ki, Aşıq Ələsgər elə yaxşı aşıq olubdu ki. Hamı həsrətində idi ki, Aşıq Ələsgəri eşidi. Kətlərində imkanlı bir adam toy eləyirdi. Gəldilər yanına, dedilər, deyirlər Aşıq Ələsgər elə yaxşı aşıq olubdu ki. Aşıq Alin Aşıq Ələsgəri çağır. Görək, Aşıq Ələsgər nə tər aşıqdır. Aşıq Ələsgər gəlirkən də toya. Bütün cavanlar, bütün cavan qızlar, hamısı anasından ovədə icazə almaq lazım idi. Ana icazə vermədən bir qız bir toya gedə bilməzdi. Odur ki, səhnəbanı anasının üstünə ağladı ayına, qoy mən də toya gedim. Dedayanın yansın, bilmirsən orada aşıq kimdir. Dedayana, biləm, cavanların hamısı gedir, sən Allah qoy mən də gedim. Ana ürəkdir, dözmədi. Səhnəbanı toya gələndə Aşıq Ələsgər gördü ki, səhnəbanı gəldi toya, qara dirəyin dalında oturub gözünün onun yerindən tökür. Atası gəldi evə ki, səhnəbanı yoxdur. Az qız hanı? Dedi, qız toya gedibdi. Abaqdan bəri mənim qızım toya gedən olubdu, az. Dedi, nə bilim, vallahi, elə ağladı ürəyim yandı, elə icazə verdim, toya getdi. Qaravaş çağırdı, dedi, tez get səhnəbanı çağır gəlsin. Qaravaş gəldi, Ələsgər tanıyırdı, gördü, gəldi oradan səhnəbanın qulağına nəsə dedi. Bildi ki, səhnəbanı evə çağırdı. Aldı görə ikinci bəndinə nə dedi. Azlayıq deyil qurban kəsim qoyulmaz.
həmişə ən gözəl bədirlənir Ramazan ayında. Bəli. Ramazan ayında ay o qədər gözəl olur ki, camalın 14 günlük aya bənzəyir. Bəli. Ona görə də Aşıq Ələsgər camalın göyçəkdir bayram ayından. Görən doymaz qamətindən, boyundan. Ayzə alımın qızı, insaf deyil qurban kəsim qoyunan. Sən Allah, sana qurban canım getməm aldı. Gördü səhnə bana getdi. Dedi, gəl gör nə qarışsan. Ələsgər xəstələnir, gəlir evə, şeiri aparıb bəzi-bəzi yerlərə çıxarlar, amma mən ustadlardan öyrəndiyimə görə evə gəlir, hacın ağını çağırırlar, Ələsgər gözünü açı deyir, hacısa əziyyət veriblər. Baxır, deyir, əkrimun sazı niyə çiğnə vermişsin qidaşıqlığını eləyə? Bilir ki, bu eşq xəstəsidir, o qara sevda deyirlər. Həmən qara sevdiyə tutulubdur. Bizim kətdə molla olubdur. Axund. Onu gətiriblər. O gəlib deyir, valla, Quranda elə bir zadi yoxdur bunu sağaltmaq. Quranda ancaq ixlas duası var, nə bilim, urzu duası var. Mən buna nə deyim? Ələsgər, sana nə olub? Deyir Axund, heç nə. Deyir, bəy, ürəyin nə istəyir? Götürür, orada yazır. Gedin, deyin, o gəlmə, ölürəm yanıma gəlsin. Ölürəm yanıma gəlsin. Gəlsə bəlkə tapam şəfa batmasın, qanıma gəlsin. Dəryalarda oynar balıq, mətləbini versin xalıq. O özü aldığı, hansıkin Ələsgər özü aldığı, çit tuman atılaz arxalıq yar geysin, yanıma gəlsin. Dəryaların adası var, Ələsgərin sadası var, mərdin nəki qadası var, namərdin canına gəlsin. Ona görə də, Eldə ovada həmişə mərdlər çox olanda görürsən, el basılmır. Xuda bəndə aləm adamı namərddən uzaq eləsin. Mərd adam bir məclisdə, bir mərdə oturanda onun başına bir neçə yığılsa, baxırsan ki, məclisin hava-havası da dəyişdi. Aşıq Hüseyn çox gözəl qeyd eləyib. Analar oğlan doğanda qoy doğsun oğlanı mərd. Atası kamil olan tez tapar dövranı mərd. Axşama canajda qalsa bir tikə yalqız yeməz. Gedəni yoldan qatarar, xub saxlar mehmanı mərd. Mərdlə gəzən axır bir gün mərd olar, namərdlə gəzən çöl biyaban gərd olar, namərd bir mehman görəndə hər iki gözü dörd olar, mərd çəkər alar əlindən, gen açar süfrəni mərd. Vəsv elə aşıq söhün namərd bədnişan olar, hansı məclisdə namərd olsa o məclis pərşan olar, hansı məclisdə mərdə iləşsə o məclis rövşən olar, hər yerdə bir xanə yapar, geçdilər dünyanı mərd. Elimizin mərdini qadasını alım. Təşəkkür edirik, Aşıq Səlim. Var olasınız. Onun üçün elə atalarımız da deyir, keçmə namərd körpüsündən qoy aparsın. Seyirlər səni. Çiçək xanımın meydanından süyüşüb çıxmağa nə var ki? Yox, belədir də Çiçək xanım. Siz veriliş aparırsınız, amma xalq arasında bəlkə də biz qədər olmursunuz. Bəli. Bəzi aşıqlar var, bəlkə də risk eləyib buraya gəlmək istəmir. Nə danışır? Canım üçün, keçən dəfə... Mənim meydanımdan qorxular. Keçən dəfə biz söhbət eləyirik. Deyirə, bəda hətdən elə bir yerdən sual verir ki, elə bir yerdə yaşayır ki. Gedib orada nağayr acıyıq. Ancaq mən onu deyim ki, siz bizim bu sınaqdan, meydandan yaxşı süyüşdünüz, keçdiniz. Ustadlar nə dəyər verdi, nə qiymət verdi. Onu yəqin ki, tamaşaçılar özləri zənglərindən bildirəcək. Qısaca bir aradan sonra biz yenə sizlərləyik.
Elman müəllimlə bir ifa alaq və onu bayaqdan onsuz da tamaşaçılar dinləyirdi. Gözəl barmaqlar var. Mən dedim, nədən bu qarmon ustalarının hamısı belə qəşəng çalır? Deyirəm, bəlkə bu aləti özü gözəldir elə. Bugün mən səni gördüm. Bugün mən səni gördüm. Salam vermək istədim. Üzümü yana tutdum. Söylə, illərdən bəri qəlbimizin bir duyub bir vurduğu illəri. Ax, nə tezim. 5 ildə gözümüzdən axan o qanlı sellər bir salama dəymədi. Heç üzümə baxmadan yanımdan necə keçdin? Sən eşqin salamını qorxuya mı dəyişdin? Yoxsa öz əhdinə, ilqarına ağ oldun, o qədər yaxın ikən, bu qədər uzaq oldun? Şirin gülüşlərimiz, acı fəğanlarımız bir salama dəymədi. Qayğılı anlarımız, qayğısız anlarımız bir salama dəymədi. Sən nə elədin bir düşün? Yalnız indi anladım. Ah, sən daha mənim üçün əl çatmaz bir çiçəksən. Yaşanmış günlərim tək geri dönməyəcəksən. Qopey tufan, əsey il, xəzəl olum, tökülüm, düz 5 il ürəyimdə bəslədiyim məhəbbət bir salama dəymədi. Bir günlük həsrətimə dözə bilməyən gülüm, bəs nə oldu bu həsrət bir salama dəymədi. Getdin, dalımca baxdın.
getdin dalınca baxdım. Can ayrıldı canımdan. Sən necə etinasız ötə bildin yanımdan. Ah çəkdim başım üstə, yarpaqlar əsdi gülüm. Sənin qəlbin əsmədi. Geriyə də baxmadım. Niyə sənin yolunu məhəbbətin kəsmədi? Qazancımız de bu mu? Deyilməmiş o salam. Əlvidamız oldu mu? Sən mənə zülm eylədin. Mənə zülm yaraşır. Bir salama dəyməyən eşqə ölüm yaraşır. Bir salama dəyməyən eşqə ölüm yaraşır. Ölüm yaraşır. Olsun, təşəkkür edirik, barmaqlarınıza sağlıq. Bax, beləcə Aşıq Səlim, sazın, sözün ağışında gəlib bir verişində yavaş-yavaş sonuna yaxınlaşmaq üzrəyik. Bu müğənnimizə də elə Sərvana da müraciət edirik. Heç hiss elədiniz mi ki, bu vaxt necə getdi, necə gəldi və deyilməmiş nələr, hansı sözləriniz qaldı, hansı şeiriniz qaldı? Bax, bu tamaşaçılara bu 2014-cü ildə ürəyinizdən keçən arzularınız, diləkləriniz, şeiriniz, musiqiniz, bizim adətən verilişimiz rəngarəng bir çəmənzarə bənziyir və orada aşıq musiqisi də olur, muğam da olur, lirik musiqi də olur. Hər şey hər çiçəkdən bir ləçək dəririk və onun qoxusunu şirə çəkən arılar kimi o beçə balını tamaşaçılara yerinə tamaşaçılara çatdırırıq. Buyurun Aşıq Səlim. 2013-cü ildə nə qədər bəd işlərimiz, nə qədər bizə xoş gəlməyən işlər bu ildə qalsın. Hə. 2014-cü ili arzu edirəm hamının üzünə elə bir gözəl il olsun ki, kimin üzünə baxsan fərəhsi duyaq. Görüşməyimiz necə deyim, hər görüşəndə bir-birimizdən böyük zövq alaq. Amin. Ona görə də bu görüşmək, bilirsən nədir, Ənvər Rıza bir şeir yazıbdır. Kəndin hər nemətdən yenə var payı. Qayanın kəkotu, dağın qar payı. Uzanıb yatdığım çəmən çarpayı. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Bu da yəhərliyim, mindiyim, bozlaş. Tab eylə ürəyim, tab eylə tablaş. Ömrümün bəzəyi köhnə damdaş. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Heyrandır bu yola yamaca Ənvər, meylidir yarpıza umaca Ənvər, ayquz otaran balaca Ənvər, nə yaxşı görüşdü, nə yaxşı yenə. Mən arzu edirəm 2014-cü ildə, görüşəndə belə şeirlə, sənətlə,
sizin bu verilişlərlə görüşək. Amin Allah, amin Allah. Yəni duyğulu könüllərə bir könüllər duyğu ilə, duyğulu könüllər həmişə ürəklər duyğulu könüllərlə vursun. Bəli, bu məlhəmi, bu necə deyərlər, musiqi ovqatını, bu zövqü tamaşaçılarımıza yaşada bilək. Bu da sizlərin sayəsində olur, Aşıq Səlim. Buyurun, Sərvan, sizin sonda sözünüz. Sonda bütün Azərbaycan xalqını və bizi izləyən Kəpəz TV izləyicilərini Yeni il münasibəti ilə təbrik eləyirik. Arzu edirəm ki, evlərdə daim xoş ovqat olsun, gözəllik olsun, təkrar olmasın, ruzi bərəkət ən əsası bol olsun. Üzümüzə gələn il at ilidir. Mən özüm də at ilində anadan olmuşam və ümidlərim var ki, bu il çox şərli, uğurlu bir il olacaq. Tək onda mənə sizin yox, ilinizdə, ha, belə deyək. Həm mənim ilimdir, həm də at murazdır. Arzu edirəm ki, bütün xalqımıza düşərli olsun bu gələn 2014-cü il. Sizlərə təşəkkür eləyirik və arzu eləyirəm ki, Gəncəbasar bölgəsinin, Qərb bölgəsinin göz nuru olan Kəpəz televiziyasını hər açanda eşidək görək ki, Çiçək xanım söyləyir, Həzrət sözün İşıqlar. Eşq olsun, çox gözəl dəzbərəmiz. Bəli, Həzrəti sözün, Həzrəti sazın başına yığışan məqamları Tanrı bizdən almasın. İnşallah biz sonda nə qədər vaxtımız qalır saza, musiqinin təbii ki, axarına verəcək dəyərli tamaşaçılar. Beləcə biz də bu illərin ayrıcında deyək, qarşıladığımız, bax bu 2014-cü ildə sizlərə Tanrının ən gözəl nemətlərini diləyirik, könül xoşluğu diləyirik, can sağlığı diləyirik. Və deyir ki, mənim aşiq olduğum, sevdiyim iki böyük məfhum varsa, onun biri eşqdir, biri azadlıqdır. Bax, o eşqi arzuluyuruq könlünüzdən, ürəyinizdən, qəlbinizdən. O eşq əski olmasın. Və bir də azadlığı arzuluyuruq, sağlam, can, bol, ruzi arzuluyuruq. Amin Allah. Sevməkdən qorxmadığınız, söyləməkdən usanmadığınız, hörmətin dəyərli, düşüncənin önəmli, ümidin sonsuz olduğu sabahlarda xoşbəxtliklər diləmək eşqindən görüşərik. İnşallah, Allah amanında. Bir səhər sən idin, bir liman, bir dənəmə. Sən getdin, tək qaldın, bir liman, bir dənəmə. Sən getdin, tək qaldın. Bir liman, bir dəmə. O gündən göy sular bir nəğmə oxuyur. O gündən öləyim limanda uyuyur. O gündən limanda uyuyor. Limanlar ayırsalar ümitsiz sevgileri, limanlar kovuşturan yol gözleyen gözleri. Bir sefer belki sen limana dönersen, gözlerik yolunu bir liman, bir dəmə.
gözlərik yolunu. Bir liman, bir də mən. Bir ötən sevgini unuda bilsən. Qəlbimi sevgilə avuda bilsən. Bir axşam yanına qayıda bilsən. Bağışla, bağışla, məni bağışla. Bir axşam yanına qayıda bilsən. Bağışla, bağışla, məni bağışla. Bağışla qapını döyə bilmirəm. Bağışla sevirəm deyə bilmirəm. Özümlə bilmirəm, axı niyə bilmirəm. Bağışla, bağışla, məni bağışla. Bir axşam yanına qayıla bilsən. Bağışla, bağışla, məni bağışla. Sönən ocağa közümə yanma. Sevgimin ayına, ilinə yanma. Desəm ki, sevdirəm, gəl mənə inanma. Bağışla, bağışla, məni bağışla. Desəm ki, sevdirəm, gəl mənə inanma. Bağışla, bağışla, məni bağışla. Bağışla, bağışla, məni bağışla, məni bağışla, məni bağışla, məni bağışla. Məni bağışla. Maral qaçar dağ üstə, bilbil uçar bağ üstə. Maral qaçar dağ üstə, bilbil uçar bağ üstə.
Qoşa xalın